Hindistan Ermənistana təxminən 250 milyon dollar dəyərində silah və sursat göndərəcək. Bu barədə Economic Times məlumat yayıb. Qeyd olunub ki, sentyabrın əvvəlində iki ölkənin hökumətləri arasında müvafiq müqavilələr imzalanıb. Müqavilələrin dəyəri açıqlanmayıb, lakin məlumata görə 20 milyard rupidən danışmaq olar ki, bu da dollarla hesablandıqda təxminən 244 milyondan çoxdur. Bildirilir ki, sifariş yerli istehsal olan Pinaka raket sistemlərinin ilk ixracını əhatə edir. Həmçinin razılaşmanın bir hissəsi olaraq Hindistan Ermənistana tank əleyhinə raketlər və bir sıra digər hərbi sursatlar da verəcək.